dünyada azı zincirlər yaranır. Onlar öz daxilindən işıqlanan qiymətli daşlar kimi daim şəfəq saçır, yol göstərir. Heydər Əliyev də belə birincidir. Müstəqil Azərbaycanımızın yaradıcısı olan Heydər Əliyev Azərbaycan xalqının bəxtinə doğan bir günəşdir. Nə qədər ki Azərbaycan xalqı var, bu günəş heç vaxt sönməyəcək. Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev müasir dünya tarixinə parlaq və silinməz iz qoymuş, böyük şəxsiyyət və müdrik dövlət xadimi kimi düşmüşdür. Müstəsna xidmətləri ilə əbədi qazanan Heydər Əliyevin mənalı həyat yolu, zəngin və çox şaxəli irsi tükənməz ibrət məktəbidir. Azərbaycan xalqı xoşbəxtdir ki, onun Heydər Əliyev kimi ulu öndəri var və bugün hər birimiz dərk edirik ki, Azərbaycan dövləti Heydər Əliyevin şah əsəridir. Çəkdiyin zəhmətlər getmədə ədər, tarixdə yaratdın çox möcüzələr. Azərbaycanlıyam, fəxrlə dedin hər an sən, onu da bilmirəm, ürəyimdəsən. Vətənin dar günündə onun dadına çatdın, üç rəngli bayrağıma zirvələri uzatdın. Keçsə aylar, keçsə illər, ürəklərdə qalacaqsan, arzuların çiçəyə çıx, yaşayacaq Azərbaycan. Heydər ata, Heydər baba. Vətənimi azad edəm, el qədrini daim biləm, torpağını qəlbən sevəm, Heydər ata, Heydər baba. Bu bir aylıqdır sonu görünən, sirli dünyamızdır, yolu bilinməz. O yolu gedənlər geriyə dönməz, Tanrı dərgahında axtarır səni, ey ulu öndər. Xalqın gələcəyin düşündükcə sən, İlham tək böyüktü, siyasi rəhbər. Özündən sonra da qalib gəldin sən, onu da bilmirəm, ürəyimdəsən. Beləcə bu gündə